bir neçə gündür siz də öz sosial şəbəkə hesabınızda yazırsınız və işçilər də yazırlar ki, Sokardan kütləvi ixtisarlar gedir və işçilər əmək məcəlləsinə zidd olaraq işdən çıxarılır. Səbəb nədir? Bu, axırıncıdan başlayayım. Əmək məcəlləsinə zidd olaraq elə ixtisar onlar işdən çıxarılır. Nəyin üstündə mən nəyə görə bunu deyirəm, indi əsaslandıracaq. Bilirsən ki, OPEC Plus ölkələrinin qərarı oldu ki, razılaşma oldu ki, hasilat azalsın. O cümlədən də Azərbaycan Sokar gündəlik hasilatı 718 min bareldən 538 min barelə saldı və səhv eləmirəmsə ilin axırında biraz artırdı. Deyirsən, gündəlik hasilat indi 590 min bareldir. Təbii ki, hasilat azalıb, quyular da bağlanmalıdır. Bu, əsasən də tətbiq olundu 4 idarəyə, quruda fəaliyyət göstərən. Təbii ki, onlarla əlaqədar olan idarələr də var. Bu, qazma treslərdir, bu, təhlükəsilə əlaqədar idarələrdir, onların subkontraktorlardır və s. və ilaqır. Və nəticədə 2000 edək quyu bağlanmalıdır, bağlanıb. Və təbii ki, insanlar ixtisara düşməlidir. Bu təhlükə ilə əlaqədar may-iyun ayında mən narahatçılığımı bildirdim ki, ixtisar olacaq. Çox təəssüflər olsun ki, Sokar sözcüsü cənab İbrahim Əhmədov dedi ki, Azərbaycana kütləvi ixtisarlar olmayacaq və indi də deyirlər, ixtisarlar yoxdur. Sadəcə insan nə qədər gərək qəddar olmasın bir sözü deyəsə, nəyə görə deyirəm qəddar olasın? Azərbaycan əhalisi bütün dünyadan fərqli olaraq çoxlu streslər yaşayır. Yəni ki, psixoloji streslər. Dünya bu COVID ilə əlaqədar yaşadı, amma Azərbaycan xalqı müharibə ilə əlaqədar streslər yaşadı. Yaxınlarını itirdilər, əzizlərini itirdilər, mülki əhalidən hələk olanlar oldu. Və üçüncü stresi isə bu işdən çıxarma ilə əlaqədardır. İxtisar işdən çıxarmadır və dövlət neft şirkətində ixtisar gedir. Biz niyə qeyri qanuni adlandırırıq? Birinci, ixtisar olunana qədər dövlət neft şirkəti baxmalı idi ki, ildə 6 milyon neft çıxarmağına bu qədər işçi saxlamaq olar. Dövlət neft şirkəti yedəyini aldığı müxtəlif qurumları yedəyindən təmizləməli idi. Dövlət neft şirkətinin saysız-hesabsız müşavirləri var, mən onları şparqalq adlandırıram, onları qəbul eləməməlidir. Dövlət neft şirkətində bir-birinin funksiyasını təkrar edən kimlər üçün isə açılmış şöbələr var, onlar olmamalıydı. Vaxtında strukturu yavaş-yavaş ilə təkmilləşdirməliydi ki, indiki vəziyyət alınmasın. 1999-cu ildə rəhmətli Natiq Əliyev hələ onda 8 milyon ton illi hasilat dövlət neft şirkətinin daxili əmr verdi ki, orada işçilərin işçi qabulu saxlanmaqla işçi sayı azaldılsın. Yəni, o ixtisar eləməyə icazə vermədi. O dedi ki, işi işdən çıxdıqca, təqaüdə getdikcə, yaxud da ki, bu və ya qeyri səbəblərdən ştatlardakı işlən sayı azaldıqca işi qəbul olunmaz. 2006-cı ildən bəri həddindən artıq çoxlu işçi qəbul oldu. Bu bir. İkinci, biz dedik ki, ixtisar olacaq, ixtisar qaçılmazdır. Dövlət neft şirkəti dedi, biz ixtisar eləmirik ki, biz başqa cür addımlar atacaq. Birinci, ixtisar olunur. İxtisarlarda şərtlər olmalıdır. Əmək qanunvericiliyinə əsasən ixtisarlar aparılır, orada da şərtlər götürülür. Kim ixtisar olunmalıdır, kimlər saxlanmalıdır və s. Dövlət neft şirkəti əmək qanunvericiliyinə zidd olaraq imtahanlara başladı. Həmin imtahanlarda olan sualların əsəri ilə mən tanışıq. Çilincərə verilən sual, İnusta tələbəyə verilən sualdır. Yəni ki, bəzisinin ixtisasına, peşəsinə aid olmayan suallar verildi və həmin yığılan bala görə işçini ixtisar etməyə başladılar. Elə işçi var ki, 60 yaşında işçi kompüterlə imtihan verir və o ixtisara düşür ki, sənin balın azdır. 60 yaşında insanı heç kim işə qəbul eləməyəcək. 5 ildən sonra ixtisara düşməli idi.
o öz peşəsindən ola bilsin ki, bu daha peşəkardır. Sadəcə həm kompüterdən istifadədə, həm də ki, verilən sualların onun peşəsinə aid olmadığı və hansısa dırnaqarası mütəxəssislər tərəfindən bilərəkdən tərtib olunmuş suallar idi ki, ballar azalsın. Biz həmin ixtisarda bunu qeyri-qanuni hesab edirik və işçilərin həmin imtahan nəticələrinə görə işdən azad olunması qeyri-qanunidir. Mirvar xan, bu ixtisarlar mətbuat izlədi ki, Müşahidə Şurası deməli, elan olunandan sonra, daha doğrusu Müşahidə Şurası yaradılandan sonra daha da artmağa başladı. Müşahidə Şurasına ehtiyac var idi mi, yoxsa niyə yaradıldı? Müşahidə Şurası bir səngi korporativ idarə etmədi. Sokarın özünün apeliyasiya şurası var və s. ümumi yığıncağı var. Məsələn, onların daxili strukturu var. Məsələn, ne fondunun Müşahidə Şurası var. Müşahidə Şurasının da səlahiyyətlərində nəzarət etmədi, bu təzəldən təklif vermədi, araşdırmadı. Bilirsiniz ki, bayaq sadaladım ki, Dövlət Neft Şirkəti xaos yedəyində aparmadığı qurumlar, çoxlu əlavə ştatlar var. Müşahidə Şurasının səlahiyyətlərinə nəzər yetirəndə görmək olar ki, Müşahidə Şurası bu sahədə fikir verməlidir. Yəni ki, hal-hazırda SOKAR'da demək olar ki, struktur dəyişikliyə də gedir paralel olaraq. Məsəl üçün, bir şöbələr bulunur, bir şöbələr birləşdirilir. Mən bilmirəm, bu Müşahidə Şurasının bu təzə ştat cədvəli verilibmi, təqdim olunubmu, onun razılığı alınıbmı, yaxud da ki, əgər aşağılarda şöbələr birləşdirilirsə, Müşahidə Şurası fikir verilmi ki, Dövlət Neft Şirkətinin baş ofisində olan həddən artıq şöbələr, həddən çoxlu sayda vitsilər, təsəvvür ilin 6 milyon ton neft çıxardan Dövlət Neft Şirkətinin 50 min işçisi 12 vitsisi var. Bu qədər təbii ki, yaradılan şöbələrə də uyğun vitsilər var. Olan vitsilər, onların müşavirləri, katibələri, referentləri. O qədər yuxarıda artıq strukturu var ki, mən görürüm ki, hələ ki, onlarda bir dəyişiklik yoxdur. Biz müşahidə edirik. Mən bilmirəm, Müşahidə Şurasına Dövlət Neft Şirkətində gedən, mən başqa sahələrdim, onlar gəlirlərə də, xərclərə də nəzarət edəcəklər təbii ki. Çünki Müşahidə Şurasının 7 nəfər üzvündən orada həm Maliyyə Nazirliyi var, həm İqtisadi İnkişaf Nazirliyi var, Vergilər Nazirliyi və s. Ona təqdim olunmu? Təsdiq eləyibmi? İnsanlar artıq Müşahidə Şurasına ərizə yazmağa başlayıblar. Təəccüblü ondan idi ki, ev problemi ilə də əlaqədə bir nəfər işçi Müşahidə Şurasına müraciət edib. Düşünürəm ki, əgər Müşahidə Şurası bu sahəyə fikir verməyibsə, ya fikir veribsə, razılığı olubsa, sadəcə mən istərdim ki, mətbuatla maraqlansın Müşahidə Şurasından ki, hazırda Dövlət Neft Şirkətində gedən proseslər normaldırmı? Dövlət Neft Şirkətinin bu sahədə apardığı siyasət düzgündürmü? Bu qədər insanın işsiz qala bilmə ehtimalı narahat eləmirmi? İşsiz qala bilmə ehtimalını deyəndə bir şeyə də toxunmaq istəyirəm mən. Fərid, bunlar deyirlər ki, biz ixtisar eləmirik. Sonda da deyəcəklər, biz ixtisar eləmədik ki. Niyə? Bildiriş verilir bütün işçilərə ki, siz ixtisara düşürsünüz. Aşağısında həmkarlar təşkilatı qol çəkib peçat vurur, ortaq olur işə götürənin, ölkədə işsizliyin əmələ gəlməsinə səbəb. Orada iki bənd var. Biri, 5 aylıq əmək haqqını alıb, işçi gedib, ərizə yazır işdən çıxıran, saradığı ilə yox. Və o gələcəkdə Dövlət Neft Şirkətinin elan etdiyi vakant yerlərdən iştirak edə bilməz. Baxın. İkinci, o deyir ki, mən işçiləri bir ili proqrama qoşuram, ixtisara düşəm. Və onlara ayda 200 manat əmək haqqı verəcəm. Vakant yer olsa elan eləyəcəm. Bir müddət sonra bu işçilərə də vakant yer, öz bilirsiniz ki, gələcəkdə qeyri-mümkündür. Dövlət Neft Şirkətinin sadaladığım bu neftin hasılatı, şöbə çoxluğu, işçi çoxluğu və s. və ilaqı. Yaxud da ki, Bakıdakı işçiyə Gəncədə, İmişlidə
Bakıda, məsələn, Muradxanlı yatağından bir işçi bu bağda təhlib vermişdilər. Bu halda yenə Dövlət Neft şirkəti elan eləyəcək. İşçi özü ərzişdən çıxdı. Mən ixtisara salmadım ki, xatırlayaq, ötən il ölkə başçısı dedi ki, pandemiya dövründə ixtisardır, işdən çıxarma icazə vermədi. Pandemiya qutarmıyor belə. Davam edir. Karantin davam edir bizdə. Və sonda Dövlət Neft şirkəti çoxlu sayda insanla işdən çıxma ərizəsi aldıqdan sonra sonda belə bir nəticə alınacaq. Dövlət Neft şirkəti işçiləri kütləvi surətdə ixtisar eləməyib. Bu da hiləgər bir siyasətdir və düşünürəm ki, müşahidə şurası bu sayə fikir verməlidir. Mənə deyən olar ki, axı bu sosial paketdir, sosial təklifdir. Bunu niyə əksinə çıxırsın? Mən qayıdıram ki, həmin o sosial paket təklif elədiyiniz insanları doğrudan da ixtisara salmışsınız. Sizin ixtiyarınız var idimi Əmək Məcəlləsinin bəndlərinə müvafiq, bəndlərini zidd olaraq onlardan imtihan götürmək yox. O bəndə uyğun ixtisar aparılmalı idi. Və görürsən ki, ona görə qayıdıram ki, ixtisarlar Əmək Məcəlləsinə uyğun aparılmayıb. Və Müşahidə Şurası buna fikir verməli. Bir dənə də əlavə etməliyəm ki, deməli, hansısa bir qurumda ixtisar aparılanda Həmkarlar Təşkilatı haqqında qanuna görə azı 3 ay qabaq həmin qurumun rəhbərliyi Həmkarlar Təşkilatına müraciət edib ondan icazə almalıdır. Belə çıxır ki, insanların işsiz qalmasına səbəb həm də Həmkarlar Təşkilatıdır. Bu da konfederasiya narahat eləmir. Mirva xanım, onu da belə başa düşmək olur ki, ekspertlərin açıqlamalarından, hüquqşünasların açıqlamalarından belə başa düşmək olur ki, SOKAR idarə edilməsi normal səviyyədə deyil, düzgün aparılmır. O zaman istifalar başlamalıdır mı? Və mən düşünürəm ki, əgər müşahidə şurası başqa qurumlarda olduğu kimi müşahidə şurası olmasın, qurum olmasın. Məsəl üçün, mən statusların birində müşahidə şurasının biraz profsayüza oxşamamasını istəmişəm. Əgər real orada gedən insanlara baxıram, yəni təbii onların özləri, özlərin yaratdıq işçi qrupu yəqin məşğul olacaq. SOKAR-da əməlli başlı islahatlar aparılmasa, bu da ölkə başçısının siyasi qərarından asılıdır. İslahatlar aparılmasa, islahatlar yuxarıdan aparılmalıdır. Təzədən struktura baxılmalıdır. Orada yüksək ixtisaslı peşəkar işçilər də var. Məsəl üçün, Rövnək müəllimin özü hidrotexniki qurğular üzrə yaxşı mütəxəssisdir. Orada hasilat üzrə güclü vitsi var. Amma orada 7 vitsi vəzifəsi artıqdır. Mən onların adını çəkmirəm, ona görə ki, çəkən kimi yüksək vəzifəyə aparacaqlar. Sadəcə olaraq, yuxarıdan aşağı struktura baxmalıdır. Bunlar aşağıdan yuxarı. Fəhlələrə ixtisar edirlər, peşəkar qazmaçıları, peşəkar neftçiləri, operatorları ixtisar edirlər. Həmin özlərinin bir neftçi demək üçün kitayski imtihanları ilə əlaqədar. Burada da böyük bir fəsad olacaq ki, peşəkar işçilərin azalması, gənclərin işə cəlb olunması, ixtisaslaşmış peşəkar gənclərin peşəkar olması üçün, yəni işə cəlb olunan işlərin peşəkar olması üçün onların əvvəl aşağı vəzifələrdən öyrədilməsinə başlamalıdır. Həmin ixtisara düşən işçilərin köməkliyinə. Qabaqda biz qutaranda birbaşa mühəndis də götürmürlər. Öyrənib peşəkar qadar olmağımız üçün. İndi bu prosesi qohumlar ən çox. Kimin qohumu harada qutarıbsa, o sahib bilavəzdə reis və başqa vəzifə təyin olunur. Dövlət Neft şirkətinin hazırladığın aşağı düşməsinə də məhz səbəb bu qohumbazlıq olur. Ona görə də müşahidə şurası arzulayardım ki, onlara verilmiş səlahiyyətlərdən istifadə edərək hər tərəfli təhlilini aparsın. Sosial şəbəkələrdə ciddi baxsın, çünki ən böyük ictimai nəzarət oradadır. Ən böyük tədqiqatlar oradadır. Çəkilən internet TV-lərədəki çıxışlara qulaq asınlar. Çünki dövlət televiziyaları, özün bilirsən ki,
ekspert anlamından uzaqdılar, sadəcə təriflərlə məşğuldular. Və müstəqil interneti bilərə baxsınlar, sonra biləcəklər ki, hansı sahədə, hansı islahatlar aparmaq lazımdır.